Salam dostlar, necəsiniz? Mən Aysə Cümüşüllü. Bugün sizinlə 5-ci sinif ingilis dilindən Unit 6 Lesson B bölməsini başa salacağım. Bölməmizin adı Celebrations Around the World, yəni dünya ətrafında qeyd edilənlər. Deməli, belə baxaq çalışmalarımıza. Birinci çalışmaya baxaq. Do the quiz. Listen, listen and check your answers. Deməli, burada mətn var, mətn yəni track var. 42-ci trackdir. Ona qulaq asacaq, sonra isə çalışmanı yazacaq. Track 42. 1. On Nowruz holiday, people jump over the fire. 2. During Ramadan, people don't eat or drink in the day. 3. In Oaxaca, Mexico, people celebrate holidays with radishes. 4. Old Befana gives presents to children on Christmas in Italy. 5. In Spain, during the festival of La Tomatina, people throw tomatoes at each other. 6. People cook turkey and pumpkin pie for Thanksgiving in the USA and Canada. 7. Twins have a Twins Day festival in Twinsburg, the USA. 8. In India, people light lamps during Diwali. Track 23. Aha, qulaq astınız. İndi isə baxaq çalışmaya. Deməli, mən sizin üçün burada qaraladım. İndi isə sizin üçün oxuyuram. On Nowruz holiday, people jump over the fire olacaq. Nowruz bayramında insanlar, deməli, ocaqdan tullanırlar. 2. During Ramadan, people don't eat or drink. Deməli, Ramazanda insanlar heç bir şey yəni yemək və içki içmirlər. Burada olacaq in the day. Sonra baxın 3. In Oaxaca, Mexico people celebrate holidays with burada olacaq radishes. Radishes ona görə ki radishes sözü əslində, belə deyim, qırmızı turp deməkdir. Burada verilib deyəndə ki, qırmızı turplar da. Aha, sonra, yəni, deməli, Oaxaca, Meksikoda insanlar bayramları qırmızı turplarla keçirirlər, qeyd edirlər. Who gives present to children at Christmas in Italy? Deməli, burada olacaq Old Befana. Yəni, deyir ki, kim İtaliyada miladı uşaqlarla, uşaqlara, yəni uşaqlarla, uşaqlara hədiyə verib keçirdi. Cavab olacaq yaşlı Befana. Sonra, 5. In Spain, during the festival of La Tomatina, people threw burada olacaq tomatoes at each other. Deməli, İspanyada insanlar belə deyim də, festival keçirmək üçün festival ərzində deməli tomatiz, yəni belə deyim də, pomidorları bir-birlərinə atırlar. Burada olacaq tomatiz. 6. People cook burada olacaq turkey and peeping pea for Thanksgiving in the USA and Canada. İnsanlar Thanksgiving sözü şükranlıq günü, şükranlıq
Hə, şükranlıq deməkdir. Şükranlıq üçün yemək pişirirlər. Deməli, Birləşmiş Krallıqda və Kanada'da. Burada olacaq. Deməli, Türk əslində belə deyim də, Türkiyə deməkdir. Amma burada Hinduşka. Yəni, Hinduşka. Hə, Hinduşka və Pumping Pie isə O da deməli pumpkin balqabaq, yəni çeksi. Çeksi hə. Belə 7 twins have a twins days festival in Twinsburg, the USA. Deməli twins sözü əkizlər deməkdir. Əkizlər əkizlər günündə festivalın var onların. Burada olacaq Twinsburg, deməli Birləşmiş Krallıqda. India people burada olacaq light lamps during Diwali. İndiyada, yəni Hindistanda insanlar Diwali ərzində işıqları yandırırlar. Bu da belə olacaq. Keçək səhifə 72-yə. Mən də burada öz kitabımda çəndərim. Deməli, Məşzə, how is sometimes there is more than one answer, then listen and check your answers. Deməli, biz burada belə deyim, yenə quraşdıracağıq sözləri, məşq eləyəcəyik. Mən indi sizin üçün yazıram. Əslində, orada trəkdə var. Həmin o trəkə sizə qulaq astırırım. Qırxısı, yəni, trəklər əslində mütləq qulaq astırılmalıdır. İndi astırıram. Deməli, aha. Track 43. 1. Celebrate holidays. 2. Jump over the fire. 3. Throw tomatoes at each other. 4. Give presents, make presents. 5. Make cookies, bake cookies. 6. Light the fire. 7. Bake a pumpkin pie. Make a pumpkin pie. Deməli, qulaq astınız, indi isə baxaq çalışmaya. Deməli, mən sizin üçün burada quraşdırdım. Birincisində olacaq Celebrate Holidays. 2. Yəni, bayramı qeyd etmək ki, Jump Over the Fire. Ocağın üstündən tullanmaq, 3 threw tomatoes at each other, deməli bir-birlərinə yəni belə deyim, pomidor atmaq, 4 give presents, yəni hədiyələr vermək, 5 make cookies, yeməklər pişirmək, deməli light the fire, İşıqları yandırmaq, alovu yandırmaq, light lamps, light lamps deməli, burada olacaq, yəni işıqları yandırmaq, big pumping, deməli, hinduşka, hinduşka dedim, baxışlayın, balqabaq, pisi, pişirmək. Yəni, pisi deyəndə ki, çəksi. Belə. Üçün çalışmaya baxaq. Burada exercise 2-dəki sözləri buraya əlavə edəcəyik. Baxaq. Mən deyirəm bir-bir. Siz də ora yazarsınız. Deməli, birincisində I usually celebrate holidays with my family. I don't like being alone on these days. Birincisində olacaq celebrate holidays. 2. Jake Maza always bakes a pumpkin pie for Thanksgiving.
says it is delicious. Burada olacaq. Bake a pumping pea. 3. Azerbaijani people make the fire in their yards on Nowruz holiday. Burada olacaq. Makes their fire. 4. Santa Claus give presents to children in England at Christmas. Burada olacaq give presents. 5. Spanish people threw tomatoes at each other during the festival of La Tomatina. Burada ise olacaq threw tomatoes at each other. Keçəyiz çalışma 4-də. Deməli, 4-cü çalışmada mətnə, deməli, mətnə tərcümə eləyəcəyik və suallara cavab verəcəyik. Baxaq, my favorite festival is Brighton Carnival. Mənim sevimli festivalım Brighton Carnival'dır. People in Brighton celebrate it in May. İnsanlar mayda, deməli, Brighton Carnival'ını qeyd edirlər. It is fun and colorful during this festival. Bu əyləncəlidir və festival ərzində, ərəfəsində daha doğrusu rəngli olur. Hər tərəf, the Brighton Carnival is a festival of music, art, dance and fireworks. Deməli, Brighton Carnival festivalı musiqi, incəsənət, rəqs və fişənglərdən ibarət olur. For this carnival, I wear a special costume. Bu karnival üçün mən xüsusi bir paltar geyinirəm. People dance and eat in the streets. Deməli, insanlar rəqs edir və küçələrdə yemək yiyir. I like the carnival because the music is great and people are happy. Mən bu, deməli, karnival xoşlayıram, çünki musiqi əladır və insanlar xoşbəxtlər. Çox qısan mətində əslində suallarına baxaq. When do people celebrate Brighton Carnival? Deməli, Brighton Carnival festivalını insanlar nə vaxt qeyd edirlər? Biz belə deyə bilərik ki, Brighton Carnival, people in Brighton celebrate it in May. Yəni, bir daha deyirəm cümləni. People in Brighton celebrate it in May. Yəni, insanlar Brighton Carnival'ını mayda keçirirlər. 2. What does Jake wear on the day of the carnival? Deməli, deyir ki, Jake bu karnival üçün hansı xüsusi kostyumunu, daha doğrusu paltarını giyinib, mən kitabımı çöndərim. Bizə deyə bilərik ki, he wears a special costume. O, xüsusi bir kostyum, yəni bir paltar giyinib. 3. What do people do on this day? Deməli, burada deyir ki, insanlar bu on, deməli, o, bir saniyə cümləyə baxım. What do people do on this day? İnsanlar bu gündə nə edirlər? Daha doğrusu, nə edirlər? Biz də belə deyə bilərik ki, people dance and eat in the streets. 4. Why does Jake like this deməli, like this carnival? Deyir ki, Jake bu karnivalı nə üçün xoşlayır? Biz də belə deyə bilərik ki, because like music, because he likes the music is, belə deyə bilərik ki, because the music is great and people are very happy. Belə keçək 7-ci, yəni səhifə, belə deyim, 7-ci nə idi? Səhifə 73-ə. Deməli, burada 5-ci çalışma var. Mən burada sualları siz əslində özlüyünüzdə cavab verməlisiniz. Do you think Brighton Carnival is interesting? Why? Deməli, burada
burada deyir ki, Brighton Carnival maraqlıdır. Sən yəni bu haqda nə düşünürsən? Nə üçün? Would you like to be in Brighton during this carnival? Demək, sən istərdin mi Brighton Carnival'ı ərəfəsində sən də, yəni sən də bunu xoşlayırsan və nə üçün? Bunları özünüz, deməli, öz-özlüyünüzdə cavab verəcəksiniz. Biz, deməli, baxaq. Əslində, 7-ci çalışmada, belə deyim də, 7-ci çalışmada suallar var. What are the people doing? İnsanlar burada nə edirlər? Biz belə deyə bilərik ki, şəkillərə baxaraq. The people, deməli, the people are, they celebrate air balance and festival. They are partying, not air balance, in flight. Deməli, ikinci şəkilə baxsaq və burada desək, the Indians celebrate Holi festival. They light bonfires through colorful powder, colored gulul, eat sweets and dance to traditional Turk music. Deməli, yəni onlar da siz özünüz yazacaqsınız özlüyünüzdə. Spanish və deməli İtaliya qaldı. Onların da öz bayramlarını siz özünüz cümlədə işlədəcəksiniz. Biz baxaq Mistake Detector'a. Mistake Detector'da nə deyir? Find vocabulary mistake'lərdə baxaq. Deməli, people, mən doğru cümlələri oxuyuram, siz də izləyin. People threw oranges at each other in this festival. İnsan, burada olacaq, people threw oranges at each other. Each burada az olmalıdır, indən əvvəl az olmalıdır. İki, I often give presents to my friends. I often, burada celebrate olmayacaq, give olacaq. Give presents to my friends. Üç, she often, deməli, ikincisində I often give olacaq, celebrate olmayacaq. Deməli, I often, burada celebrate olmayacaq, give olacaq. Give presents to my friends. Üç, she often bakes a pumpkin pie for Halloween. Burada lights olmayacaq, olacaq bake. Bakes. Dört, Azerbaijani people take the fire on Nowruz oldu. Bu da belə olacaq, Azerbaijani people make the fire on Nowruz oldu. Take olmayacaq, make olacaq. Belə çalışmalarımız qutardı. Ümid edirəm ki, yaxşı bir çalışma olar sizin üçün. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.